Hər vaxtınız xeyirli olsun, dəyərli xanımlar. Yeni bir vloguma xoş gəldiniz. Bugünü bərabər keçirəcəyik inşallah. Ev sakitçilikdir. Biri məktəbdədir, biri bağçadadır. Biri də babasıyla gəzməyə gedib. Mən də bütün işlərimi görmüşəm və oturmuşam, sehirli annəmə baxıram. Bir neçə dəfə desəm baxmışam, inanarsınız. İnanın ki, bezmirəm. Bu kinoya baxmaqdan heç bezmirəm. Uşaqlığımın xatirəsidir mənim. İnanıram ki, sizlər də mənim kimisiniz. Qəşəng çayımı içim. Filmimi izləyim. Çayımı içdim. Filmimi izlədim. Demək olar ki, bir 40 dəqiqə falan var ki, oturmuşam. Dedim artıq Şəfəq dur, bəsdir. İşlər tökülüb qalıb. Düzdür, evdə heç bir şey yoxdur. Gördüyünüz kimi ev tərtəmizdir. Pis ustamışam, silmişəm. Mətbəxim tərtəmizdir. Elə bir işim yoxdur. Sadəcə yeməyim qalır. Yemək etməliyəm. Bir də pəncərələri neçə vaxtı düşünürəm silim. İnanın ki, tənbəllik edirəm, amma bugün edəcəm artıq. Pəncərələrimi də qəşəngcə siləcəm. Paltar yuyanda da paltarlar var, yuyulub, hələ sərməmişəm. Paltar tüləməliyəm. Deyirəm, işim yoxdur, amma yox var imiş. Qalxdım, düşünürəm ki, nə bişirim axşama. Biz qadınların ən böyük problemi bugün nə bişirsəm. Gördüm ki, soyuducuda gül kələmi var. Dedim, qəşəng bunu bişirim. Çünki biraz da qalsa artıq xarab olacaq. Heyifdir. Birinci soğandağ edəcəm. Sonra ardıca gül kələmi töküb biraz qızardacağım. Axırda üstünə yumurta əlavə edəcəm. Maraqlıdır. Bəs siz necə bişirirsiniz gül kələmini? Bir az soğanı ötürdüm. Bayaqdan inanın ki, mətbəxdə idim. Heç bir şey olmurdu. 2 dəqiqəlik mətbəxdən çıxmaqla soğan getdi. Heç nə. Gül kələmini də əlavə etdim. Biraz iri-iri doğradım. Çünki pişəndə əriyəcək. Ona görə biraz iri-iri doğradım. Axırda da üzərinə yumurta əlavə edəcəm. Bol vitamin.
Paltarları da ütülədim, bitirdim artıq. Yemeği də bişiyib. Bir dənə yumurtasını tökmək qalıb. İndi onu da əlavə edəcəm. Bitdi. Bugünlük dərdim bitdi. Yemək dərdi bitdi. Yoldaşım evə bazarlıq edib, evə lazım olanları alıb. Bu oğlan da dayanıb gözləyir. Nəyi gözləyirsən? Nə istəyirsən? Burada meyvə görüb. Gözləyir ki, maması çəksin. Maması çəksin, bitirsin. Da götürsün, hə? Hə? Bax, bunu gözləyir, alçanı, hə? Bunu istəyirsən? Bunu atam mənə alıb. Yox, mən alıb. Yaxşı. Bax, burada mənim bir dənə də sevdiyim var. O mənim atam mənə. Bunu da sən alıb atan. Yaxşı, bu da yox, mənim sevdiyim deyil. Bu da Xəyalın sevdiyidir. Onu da Xəyala alıb, qarışdırdım. Üzr istəyirəm. Hə, Xəyal? Yox, bu atam sənə. Hə, atam bunu mənə alıb. Bunu sən mənə. Yoxdur bu ya. Ola baxın. Ala, ala git. Sağ ol. Və bütün işlərim bitdi. Soyuducunu açarkən kahını gördüm. Dedim qəşəng bir axşama kahı salat edim. Pomidor, xiyar, bir də kahını doğrayacağım. Üstünə limon suyu əlavə edəcəm. Salatımız hazırdır.
İşlərim bitdikdən sonra yoldaşımdan zəng gəldi ki, hazırlaş, gedək parka. Tez hazırlaşdım və beləliklə evdən çıxdıq. Axşam gəzintisi oldu bizlərə. Ha, nerede? Acaba? Ama kaybolmak istemiyoruz değil mi? Ateğe su. Hadi gidelim. Başında uğra. Yol var. Her biriniz arkadan gel. Bak ama biliyor. Gel. Yavaş sür, ne olar? Ya bu benim işim. Güzel. Nətərsən? Yaxşı. Gəl. Ama bundan da aldığım çok iyi oldu. Kayganmış. Biraz parkda gəzdik və parkda gəzdikdən sonra böyük bir alış-veriş mərkəzi gördük. Təbii ki, orada girdik. Evə çatışmayan lazımlı bir şeylər vardı. Onları da aldıq. Zaten evə nə qədər alış-veriş etsək də, yenə də elə baxırıq ki, nəsə bir əksiyi var. Hər birini aldıqdan sonra düşdük yola, gedirik evimizə.
Belə xanımlar, bugünlük də bu qədər. Vlogumu artıq sonlandırıram. Kanalıma abunə olub dəstək olsanız çox sevinərəm. Gələn vloqlarda inşallah ki, görüşənədək hələlik.